Ölkədə maraqlı, həm də bir o qədər iki başlı tibbi tendensiya yaşanır. Vətəndaş dövlət xəstəxanasına müraciət edir, əvəzində onu özəl klinikalara yönləndirirlər. O klinikalar ki, həm müalicə kursu, həm analizlər, həm də həkim qəbulu qat-qat baha və heç də hər kəsin cibinə görə deyil. Bu yerdə maraqlı sual meydana gəlir. Dövlət xəstəxanaları vətəndaşı nəyə görə özəl klinikalara göndərir? Məyər milyonlar ayrıldığı bu tip müəssisələrində analiz vermək, müalicə almaq üçün şərait və həkimlər yoxdur? Yoxsa dövlət xəstəxanaları vətəndaşı özəl klinikalara göndərməkdə dırnaqarası şirin məqsəd güdürlər? Bu məsələni qabartmağımız səbəbsiz deyil. Bir gün öncə kanalımızın əməkdaşı qan analizi vermək üçün bir saylı şəhər klinik xəstəxanasının mərkəzi laboratoriyasına müraciət edir. Ancaq ona orada qan analizi verə bilməyəcəyini deyirlər. Nəyə görə? Ona görə ki, əməkdaşımız həmin xəstəxananın xəstəsi deyil. Məsələyə münasibət bildirmək üçün Səhiyyə Nazirliyi ilə əlaqə saxladıq. Buna görə poliklinikalar var qan analizləri verməyə. Ərazi poliklinika müraciət edir, zəhmət olmasa. Ərazi poliklinika müraciət edirsiniz, ərizə yazırsınız, yazırsınız ki, mən Propiskada rayondayam, amma burada yaşayıram ki, hansı ərizə baxırsınız da, hansı poliklinika, mən bilmirəm da, o 28-də hansı nömrəli poliklinikadır, neçə nömrəli poliklinikadır. Ora müraciət edirsiniz, orada sahə həkimlər var. Onlara nəsə lazım olanda göndəriş, konkret, nəsə problem İraq olanda, sizə konkret göndərişlə hansısa tip, başqa tip məsələyə göndərirlər, ya da orada hər şey həll edirlər. Bu bizim bilirsiniz də, bizim millətimiz belədir də, İraq olsun nəsə olanda gedirlər. Amma lazımdır o əvvəlsindən, öncədən, gedin qeydətdən keçin orada, heç olmasın, kartı açın orada. Liya xanımın məsləhətinə qulaq asaraq əməkdaşımız yaşadığı ərazi üzrə bir saylı şəhər klinikasına müraciət etsə də, klinikanın baş həkimi Kübra Cabbarova əməkdaşımıza bənzər cavabı verir. Bizdə qan analizi verə bilməzsiniz, gedin özəl klinikaya. Vətəndaş yenidən özəl klinikaya göndərilir. Hansı ki, həkim qəbulu 30-50 manat, analizlər 10-100 manat arası dəyişir. Baxmayaraq ki, bütün bunlar dövlət xəstəxanasında tamamilə pulsuzdur.